Tək səhnəyə çıxmayacağıq. Fikrimizdə var ailə qurmaq. Məndən 2 dəqiqə böyük bacım Sevincdir. İlk ailə həyatı qursun. Sənətə davam etməyi düşünmürük. Bu sözləri müğənnilər Sevil və Sevinc Səfərova bacıları söhbət var verilişində deyiblər. Əkizlər ailə qurduqdan sonra sənətdən getməyi planlaşdırdıqlarını açıqlayıblar. Şou biznesdə özümüzü narahat, qəribə hiss edirik. Allah xeyirli bir qapı açsın, ailə quraq və oxumaqdan gedək. Davamlı müğənnilik etmək istəmirik. Sosial şəbəkələri belə gizli işlədəcəyik.